Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Pensiya ödənişlərinə 943 milyon manat yöneldilib. 2023-cü ilin yanvar-fevral aylarında pensiya ödənişlərinə ötən ilin müvafiq dövrünə nisbətən 15,8% çox olmaqla 943 milyon manat vəsait yöneldilib. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən xəbər verilir. Pensiyanın orta məbləği 18,5% artaraq 423 manata, yaşa görə pensiyaların orta aylıq məbləği 18% artaraq 456 manata çatır. Pensiya islahatlarında yeni mərhələ kimi minimum pensiya bu il fevralın 1-dən 240 manatdan 280 manata çatdırılıb. Həmçinin 2022-ci ildə pensiyacılara verilən maddi yardımlar 2023-cü ilin əvvəlindən onların pensiyaları tərkibinə daxil edilməklə pensiyaları artırılıb. Həmin artım tətbiq edildikdən sonra pensiyaların 2022-ci il üzrə orta aylıq əmək haqqının illik artım tempinə uyğun 14,7% indeksləşdirərək artırılması təmin edilib. Bu ilin 2 ay ərzində 7,1 min elektron pensiya təyinatına başlandığı, 2019-cu ilin əvvəlindən isə 78,5 min pensiya təyinatı sistem üzərindən proaktiv qaydada həyata keçirilir.